Naxçıvan Muxtar Respublikası Ali Məclis Sədrinin birinci müavini Azər Zeynalovun 6 yanvar 2023-cü il tarixdə imzaladığı qərara əsasən Naxçıvan Muxtar Respublikası Ali Məclisinin 6-cı çağırış 9-cu sessiyası artıq baş tutdu. Sessiyanın gündəliyində duran əsas məsələlər ötən ilin sosial-iqtisadi uğurları, eyni zamanda 2023-cü ilin büdcəsi, həmçinin sosial müdafiə fondu və işsizlikdən sığorta fondunun büdcələrinin təsdiq olunması idi. Artıq bununla bağlı müzakirələr aparılıb və büdcələr təsdiqini tapıb və vurğulamaq istəyirəm ki, bugün məhz keçirilən Ali Məclisin 6-cı çağırış 9-cu sessiyasında Ali Məclisin deputatı Vasif Talıbovun oğlu və eyni zamanda onun köməkçisi Seymur Talıbov iştirak etməyib. Sessiya çox səmərəli şəkildə keçdi. Belə ki, 2023-cü ildə Naxçıvan Muxtar Respublikasının dövlət büdcəsinin xərcləri 614 milyon 652 min 500 manat məbləğində müəyyən olunub. Bunun 132 milyon 222 min manatı Naxçıvan Muxtar Respublikasının deməli büdcə gəlirləri hesabına müəyyən olunubdur. 482 milyon 430 min 500 manatı isə dotasiyanın hesabına tənzimlənəcəkdir. Dotasiyanın ümumi həcmində fərq yoxdur, çünki struktur dəyişikləri tam başa çatmayıb, bildiyimiz qədər, gördüyümüz qədər. Dotasiyanın həcmində hətta cüzi artım da var, o da ölkəmizdə və müxtəlif sifada əmək haqqlarının artılması ilə bağlıdır, bəzi xərclərin artılması ilə bağlıdır.